Hüquq müdafiəçiləri son illərdə siyasi məhbus kimi tanıdıqları şəxslərin sayının ilk dəfə 300-ü keçdiyini bildirir. Hökumət isə insanların iradəsinə görə təqib edilməndiyini bəyan edir. Siz necə düşünürsünüz? Mən siyasi məhbus siyasının hazırlanmasında iştirak etmiş bir şəxs kimi deyirəm ki, yenə əvvəllər bu işdən məşğul olmuşam. Siyahıda əks olunan saydan daha çoxdur siyasi məhbusların sayı. Nəyə görə? Çünki vətəndaş cəmiyyətinin fəaliyyəti məhdudlaşdırılığına görə vətəndaş cəmiyyəti çox araşdırmaları aparıb onları aşkarlaya bilmir. Bundan başqa bölgələrdə xeyli sayda insan var ki, sosial mediada öz fikirlərini ifadə etdiyi üçün həbsə atılır. Amma bu vətəndaş cəmiyyətinin bundan xəbəri olmur. Ona görə də hər zaman siyahlardan çox olur. O ki, qaldı hakimiyyətin dediyinə görə ki, siyasi məhbus yoxdur. Siz özünüz də bilirsiniz ki, Avropa İnsan Hakları Məhkəməsi qərarlarında 18-ci maddəyə istinadən də qərarlar çıxarıbdır və Azərbaycan Ali Məhkəməsi həmən qərarları tanıyıb bəraət verir. Bunun özü həmən insanların siyasi motivli həbslərini təsdiqləyir. Ona görə də Azərbaycan hakimiyyət nümayəndələrinin dedikləri həqiqəti əks etdirmir. Bu il parlament və bələdiyyə seçkiləri keçiriləcək. Sizcə seçkilər öncəsi ölkədə siyasi məhbus kimi tanınan insanların azadlığa buraxılması mümkündürmü? Əvvəlki praktikalarda seçki qabağı bir yumuşalmalar baş verirdi. Seçkidən öncə siyasi məhbus kimi tanınmış adamlar azadlığa çıxırdı. Hətta praktikada olub ki, siyasi məhbuslar azadlığa çıxıb seçkilərdə iştirak da edibdi. Amma son nəticə, məsəl üçün, prezident seçkisindən, sonuncu prezident seçkisindən nümunə götürəndə, amma biz əksini gördük ki, seçkidən öncə həbslər baş verdi və seçkidən öncə yumuşalma olmadı, seçkidən sonra da yenə də repressiya mühiti davam etdi. Ona görə də biraz bu məsələləri proqnoz etmək çətindir, yəni vəziyyət dəyişibdir. Mənə elə gəlir ki, hər şey ola bilər. Yəni biz vəziyyət o qədər mürəkkəbdir ki, bunu proqnoz vermək çətindir. Bu ilin noyabrında Azərbaycanda BMT-nin iqlim dəyişikliyi konferansı COP29 keçiriləcək. Dünyada iqlim icmasının hərəkət verici qüvvəsi əsasən vətəndaş cəmiyyətləri və media sayılır. Bu mənada konferans qabağı azı həbsdə olan vətəndaş cəmiyyəti fəallarının və jurnalistlərin azadlığa çıxması üçün təşəbbüs ola bilərmi? Təbii ki, COP keçirilən ölkədə, yəni belə bir vəziyyətdə ölkədə siyasi məhbusun olması ayıb bir işdir və bu Azərbaycan üçün çox bir mənfi haldır və Azərbaycana baş ucağı gətmir. Təşəbbüslər hər zaman olubdur və yaxşı olar ki, Azərbaycan hakimiyyəti COP qabağı siyasi məhbuslar buraxa, çünki Azərbaycana çoxlu qonaqlar gələcəkdir, dövlət başçıları, diplomatlar və s. Bunlar hər bir və eyni zamanda o prosesi işıqlandırmaq üçün mediada gələcək bura. Və onlar biləndə ki, ölkədə bu qədər siyasi məhbus var, bu yaxşı hal olmayacaqdır. Ona görə də mənə elə gəlir ki, birinci bu təşəbbüsü Azərbaycan hakimiyyəti öz üzərinə götürüb, özü həbsdən azad etməlidir siyasi məhbusları. Amerika Birləşmiş Ştatlarının yüksək rəsmiləri, o cümlədən Avropa İttifaqının yüksək rəsmiləri Azərbaycan rəhbərləri ilə danışıqlarında haqsız həbs edilənlərin dərhal azad edilməsini istəyir. Sizcə Azərbaycan hökuməti ABŞ-ın və Avropa İttifaqının bu çağırışlarını işləyəcəkmi? Təbii ki, bu çağırışlar yaxşıdır. Xüsusən də cənab Blinkenin ardıcıl olaraq, yəni son zamanlar bir neçə dəfə çağırışları olubdu. Amma təəssüflər ki, bu çağırışları Azərbaycan hakimiyyəti nəzərə almır çox vaxt və yəqin ki, Azərbaycan hakimiyyəti də nəsə bir prosesi izləyir ki, bu çağırışların söhbət tək Blinkendən getmir, ümumilikdə mən Qərb İnstitutundan gələn çağırışları deyirəm ki, bunlar bir formal xarakteri olduğuna görə Azərbaycan hakimiyyəti ola bilsin, bəlkə də bundan çəkinmir. Amma Azərbaycan hakimiyyəti görəndə ki, bu ciddidir, bu arxasına bir mexanizmlər dayanır, dərhal geri çəkilir. Hazırda gördüyümüz kimi Azərbaycan hakimiyyəti bu çağırışlara əhəmiyyət vermir və təəssüf ki, bu qərbin yanaşma mexanizmləri də köhnəlibdir. Yeni mexanizmlərə əl atmaq lazımdır. Çünki bu çağırışlar, bu bəyanatlar artıq illərdir davam edir və Azərbaycanda siyasi məhbus problemi həll olunmur. Azərbaycanda siyasi məhbus problemi həll olunması üçün sistemli iş görməlidir. Siyasi məhbus yaradan mexanizmlər aradan qalxmalıdır. Yəni, siyasi məhbusları çağırış edir, bəzisini buraxır, bir müddətdən sonra yenidən həbslər baş verir. Belə olmamalıdır. Fundamental yanaşmalıdır və Qərb institutları, Qərb beynəlxalq təşkilatlar yeni mexanizmlər tapmalıdır ki, Azərbaycan kimi ölkələrdə siyasi məhbus problemini aradan qaldırması üçün.